Real televiziyasının Rusya bürosu Moskvadan birbaşa canlı bağlantıdadır. Artık Rusya Federasiyasının prezidenti Vladimir Putin ve Türkiye prezidenti Recep Tayyip Erdoğan arasında Kremlin'de görüş başlayıb ve görüşü açan Rusya Federasiyasının prezidenti Vladimir Putin bildirib ki, Suriyada yaranan gerginlik iki ölkə prezidentlerinin görüşünü vacib etdi. Və çıxışında Vladimir Putin Türkiye'nin Suriyada şehit olan hərbçileriyle bağlı Recep Tayyip Erdoğan'a baş sağlığı verdi. Qeyd etdi ki, Rusya tərəfi Türk hərbçilerinin həmin bölgədə olmasından xəbərsiz idi. Və Vladimir Putin bildirdi ki, bu cür görüşler devam etməlidir ki, bu cür hadiseler baş verməsin və təkrarlanmasın. Sonda Vladimir Putin qeyd etdi ki, Rusya Türkiyə ilə münasibətlərə xüsusi önəm verir və bu böhranın bu münasibətlərə təsir etməsini istəmir. Öz növbəsində Türkiye Prezidenti Recep Tayyip Erdoğan da nəzərə çatdırdı ki, bu görüş Ankara'da keçirilməliydi, amma Rusiyada konstitusiya edilən dəyişikliklə bağlı Rusiya Prezidentinin grafikində uyğun olarak Rusya Federasiyası Prezidenti Vladimir Putin'in dəvətini kabul etdi və bu görüş Moskvada keçirildi. Recep Tayyip Erdoğan onu da bildirdi ki, dünya ölkələrinin gözü bu görüşdədir və bu görüşdə alınacaq qərar regionda rahatlık yaradacak ve Recep Tayyip Erdoğan nezara çatdırdı ki, Rusya ile Türkiye münasibetleri hem iqtisadi hem siyasi cihetten en yüksek nöqtədədir ve iki ülke bu münasibetleri devam ettirmek niyetindedir ve Türkiye buna qadirdir. Nəzərinizi çatdıraq ki, görüş ilkin olarak iki ülke prezidentlerinin tək-bətək görüşü ile başlayıb ve daha sonra geniş tərkibdə davam edəcək və bildirək ki, Türkiyə Prezidenti Recep Tayyip Erdoğan bugün Moskvada bir günlük işgüzar səfərdədir və Türkiyə Prezidenti müşahidə edən dövlət məmurları arasında Türkiyənin Xarici İşlər Naziri Mövlud Çavuşoğlu, Türkiyənin Müdafiə Naziri Hulusi Akar və digərləri də var. Realda qalın, kanal izləməkdə davam edin.